Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Türkiyənin Eskişehir vilayətində ağır qəza baş verib. Bu barədə TRT kanalı məlumat yayıb. Qəza zamanı sərnişin avtobusu yoldan çıxaraq aşıb, nəticədə 35 nəfər yaralanıb. Bölgəyə təcili tibbi yardım qrupları, yanğın söndürən və polis göndərilib.